izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Morga aparılan Azərbaycanlı əskərin əslində sağ olduğu müəyyən olunub. Ox24.com son xəbərə istinadən xəbər verir ki, məlumata görə həmin əskər baş kəşfiyyatçı Hüseynov Elxan Marifoğlu olub. Bildirilir ki, Şuşa və digər işğalda olan şəhər və kəndlərimizin azad olunmasında əvəzsiz xidmət göstərib. Döyüş tapşırığını həyata keçirən zaman snayper atəşi nəticəsində başından yaralanan Elxanın şəhid olduğu güman edilir və əskər yoldaşları tərəfindən morga aparılır. İki gün morgda qaldıqdan sonra üçüncü gün digər valideynlər öz nəşlərini təhvil götürməyə gəldikdə Elxanın xırıltısını eşidiblər və onun sağ olduğunu anlayıb dərhal xəstəxanaya aparmaq qərarına gəliblər. Xəstəxanaya aparılarkən maşını minaya düşüb və möcüzəvi şəkildə həyatda qalmağı bacarıb, lakin daha da ağır yaralanıb. Hazırda Elxan Bakı şəhərində reanimasiyada yatır. Türkiye Dağlıq Qarabağdan Suriyaya dək İslam coğrafiyasını canı bahasına qorumaq məcburiyyətindədir. Yeni Sabah az xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ABŞ-ın Müsəlman Cəmiyyətinin online kongresində çıxışı zamanı deyib. O bildirib ki, Türkiyə terror təşkilatları ilə mübarizə aparmaqla yanaşı İslam dəyərlərini təhqir edənlərə də mövqeyini bildirməkdən çəkinmir. Biz İslam ümmətinin göz bəbəyi olan qüdsü canımız bahasına qorumağa borcluyuq. Türkiyə olaraq Fələstindən Liviyaya, Dağlıq Qarabağdan Suriyaya dək İslam coğrafiyasının müxtəlif yerlərində problemlərə bu anlayışla yanaşırıq. Əsrlər boyunca fərqli mədəniyyət və inancları ev sahibliyi edən bir ölkə olaraq etnik və məzhəb əsaslı münaqişələrin qarşısını almaq üçün səy göstəririk. Ermənistan prezidenti Armen Sarkisyan Rusiyaya səfər edib. Yeni Sabah az erməni mediasına istinadən xəbər verir ki, səfər rəsmi xarakter daşımır. Ermənistan prezidentinin mətbuat xidmətinin yaydığı məlumata görə Armen Sarkisyan Rusiyada diaspor nümayəndələri və erməni icmasının üzvləri ilə görüşəcək. Görüşlərdə Qarabağ məsələsi və Ermənistanda yaranmış siyasi böhran müzakirə ediləcək. Siyasi təhlilçilər Ermənistan baş naziri Nikol Paşinyanın Rusiyaya rəsmi səfər ərəfəsində Armen Sarkisyanın Moskvaya getməsini təsadüfü saymırlar. Onların fikrincə, prezident seçildiyi vaxtdan bəri Paşinyan hakimiyyətinin şıltaqlıqlarına dözən, özünü siyasi təlatümlərdən kənar tutan Ermənistan prezidenti artıq proseslərə fəal müdaxilə etmək niyyətindədir. Armen Sarkisyan Qarabağdakı məğlubiyyətdən sonra Nikol Paşinyanın istefaya getməsinin tərəfdarlarından hesab edilir. O, hətta siyasi böhrandan çıxış yolu üçün yol xəritəsi də təqdim etmişdi, amma müşahidələr göstərir ki, Paşinyan iqtidardan getmək niyyətində deyil. Onun dirəniş göstərməsi isə siyasi böhranın daha kəskin xarakter almasına səbəb olur. Artıq ölkədə hakimiyyətə etimadsızlıq mühiti hökm sürür. Ermənistan ictimai rəyinə görə Paşinyanın hələ də hakimiyyətdə qalmasında Rusiyanın da rolu var. Görünür, Sarkisyan bu baxımdan Rusiya rəsmiləri ilə deyil, erməni icmasının üzvləri ilə görüşərək Paşinyanı Moskvadan aldığı dəstəkdən məhrum etməyə çalışır. Dörd günlük müharibə nəticəsində azad edilən ərazilərdən, eləcə də Azərbaycana təhvil verilən Avdan və Kəlbəcərdən çıxan ermənilərin Xankəndi və Əsgəranda yerləşdirilməsinə çalışılır. Yeni Sabah az xəbər verir ki, bu barədə erməni mediası yazır. Xankəndidə qalan separatçılardan Artur Arutyunyan bu faktı təsdiq edib. Bildirib ki, hazırda Xankəndidə evləri olan, amma burada yaşamayan şəxslərlə əlaqə saxlanılır, onların mənzilləri təcili inventarlaşdırılır və bu mənzillərdə güya evlərini itirən ermənilər yerləşdirilir. Arutyunyan əlavə edib ki, evləri olmayan çoxlu erməniyə müvəqqəti sığınacaqlar ayrılıb, o cümlədən uşaq bağçaları və mədəniyyət evləri. İlkin hesablamalara görə bu 2 aylık proses zamanı təxminən 25 min erməni onlara məxsus olmayan, amma özlərinin hesab etdiyi evlərini itirib. Ermənilər bu insanları Xankəndidə saxlamaq üçün müxtəlif addımlar atırlar. Məsələn, bir il ərzində burada yaşayan ermənilər elektrik enerjisinə, internetə və telefona ödəniş etməyəcək. Eyni zamanda hər ailə başına 60 min dram pul veriləcək. Separatçılar bu vasitələrlə Qarabağı tərk etmək istəyən mülki erməniləri Xankəndi və ətrafında saxlamağa çalışır.
Türkiye hərbiçiləri ən qısa zamanda Azərbaycandakı vəzifələrini icra edəcəklər. Ox24.com-un xəbərinə görə bu barədə Türkiyənin vitse-prezidenti Fuat Oktay bildirib. O deyib ki, Türkiyə Şərqi Aralıq Dənizi Kipr və Liviya ilə bərabər Qarabağ məsələsində də Azərbaycana qeyd-şərtsiz dəstək verməkdə davam edir. Qarabağdan işğalçı Ermənistanın qovulması Türkiyə-Azərbaycan dostluğunu meydanda da bütün dünyaya nümayiş etdirdi. 30 ildir Ermənistanın Qarabağdakı zülmünə, son hücumlar zamanı mülki əhalini və şəhərləri bombalamasına laqeyd qalmadıq. Bu ədalətsizliklərə bəzi ölkələr kör və kar qaldıqları halda biz bütün imkanlarımızla qardaş Azərbaycanın yanında olduq, deyə Fuat Oktay qeyd edib ki, Azərbaycanın hüquq və mənafeyini bundan sonra da qorumaq üçün Türkiyə hərbiçiləri qardaş ölkədəki vəzifələrini ən qısa zamanda icra edəcəklər. Bundan sonra da ədalət mübarizəsində qardaşlarımızın yanında olacağıq. Xatırladaq ki, bir müddət əvvəl Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın imzası ilə Türkiyə Böyük Millət Məclisinə təqdim edilən Türkiyə Hərbi Qüvvələrinin Azərbaycana göndərilməsini dəstəkləyən qanun layihəsi qəbul edilib. Qanun layihəsinə görə Türkiyə hərbiçiləri bir il müddətində Dağlıq Qarabağdakı Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzində fəaliyyət göstərəcəklər. Oktyabrın 3-ü və 4-ündə ATƏT xətti ilə Ermənistanın o zamanki müdafiə naziri David Tanoyana müraciət olundu ki, Tərtər şəhərinin bombalanmasını dayandırın. Orada mülki insanlar yaşayır, amma o dayandırmadı. Əksinə gün ərzində Tərtər şəhərinə 1000 raket atılırdısa, gecə ilə raketlərin sayı 2300-2400-ə çatdırıldı. Report xəbər verir ki, bunu bugün diplomatik korpusun nümayəndələri, beynəlxalq təşkilatların Azərbaycandakı nümayəndəliklərin rəhbərlərinin Tərtərə səfəri zamanı Azərbaycan Respublikası Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev deyib. Onun sözlərinə görə həmin müharibə cinayətkəri müdafiə naziri vəzifəsindən azad olunsa da bu kimi cinayət əməllərinə görə cavab verməlidir. Türkiyədə qətlə yetirilən Azərbaycanlı qanuni oğru Nadir Səlifovun Lotuqulu, yaxın adamlarından sayılan Rafet Təmirovun Rafet Əli Bayramlıski oğru dünyasının ali tituluna məhrum edilib. Yeni Sabah az xəbər verir ki, bu sensasiyon məlumatı Rusiya mediası yayıb. Məsələnin maraqlı tərəfi budur ki, Rafet Təmirovu qanuni oğru titulundan məhrum edən Lotuqulunun klanıdır. İddia olunur ki, Rafet Təmirov Nadir Səlifovun klanına daxil olan ən zəif əlqə olduğuna görə Lotuqulunun ölümündən sonra ondan qurtulmaq qərarına gəlinib. İddialara görə Rafet Əmirov Nadir Səlifovun klanına daxil olduqdan sonra narko ticarətdə adı hallanmağa başlayıb. Oğru qaydalarına görə qanuni oğrular bu qara bizneslə məşğul ola bilməz. Ona görə də qanuni oğrular Rafet Əmirovu bu ləkəni üzərindən atmaq üçün şans verib, amma deyəsən onun addımları qanuni oğruları qane etməyib. Rafet Əmirovun Azərbaycanlı qanuni oğru Nadir Səlifovun klanı ilə münasibətləri kəskin olan Əli Heydərovun Albert Rıjı killer tutaraq Lotuqulunun klanına savaş açacağı barədə dedikləri isə onun sorğu suala çəkilməsinə səbəb olub. Rus mediası yazır ki, bir neçə gün əvvəl Nadir Səlifovun qardaşı hazırda klana rəhbərlik edən qanuni oğru Namik Səlifovun Namik Bakinski başçılığı ilə Türkiyədə razborku olub. Çətin suallara cavab verə bilməyən Əli Bayramlıski hər şeyi özünüz görəcəksiniz deməklə vəziyyətdən çıxmağa çalışıb. Lakin bu situasiyanı daha da qəlizləşdirib. İddia olunur ki, Rafet Əmirov tituldan məhrum edilib, hətta döyülüb. Bu məlumatın nə dərəcədə doğru olduğunu söyləmək çətindir. Nəzərə almaq lazımdır ki, Nadir Səlifov və klanı kriminal dünya üzrə ixtisaslaşmış Rus mediasının hədəfində olub.